Ermənistanın baş naziri Nikol Paşinyan Türkiyə ilə bağlı açıqlama verib. Assabah.com xəbər verir ki, hökumət başçısı Türkiyə ilə əlaqələri bərpa etməyə hazır olduğunu ifadə edib. O canlı yayımda deyib, biz keçmişdə də münasibətlərimizi şərt olmadan düzəltməyə hazır idi. Bugün də buna hazırıq. Ankara və İrəvan arasında qarşılıqlı etimad yaratmaq üçün münasibətləri şərt olmadan davam etdirməyə hazırıq.